Nida Vətəndaş Hərəkatının üzvü Bayram Məmmədov təhsil aldığı universitetdən kənarlaşdırılıb. Onun sözlərinə görə, evə zəng edib universitetdən xaric edildiyi barədə məlumat verilib. Halbuki biz həbs olunanda rəhbərlikdən rəsmi kağız almışdıq ki, istənilən vaxt müraciət edib təhsilimizi davam etdirə bilərik. Hakimiyyət mənsubları sanırlar ki, bu ölkədə nə var bunlarındır. Bunlara müxalif olanlar isə bunların düşmənidir və bu düşüncə ilə yaşayırlar.